Bəli, əziz tamaşaçılar, gəlin indi hal-hazırda bizim Su İdman Sarayında olan əməkdaşımız Sahib Mehdiliyə bağlanaq. Sahib, eşidirsən bizi? Buyur, söz səndədir. Salam dostlar, sabahınız xeyir olsun. Ekran qarşısında bizi izləyən izləyicilərin də sabahı xeyirli, uğurlu olsun deyirik. Biz yeni mövsümdən artıq canlı bağlantılarımıza, məşqlərimizə start vermişik. Bugün isə tamam fərqli bir məkandayıq, Bakı Su İdman Sarayındayıq. Mövzumuz isə üzgüçülüdür. Üzgüçülü idman növü haqqında həftə ərzində sizlərə bilmədiyiniz məlumatları, maraqlı belə deyərdik ki, görüntüləri təqdim edəcəyik. Bizə isə bugün köməkliyi edəcək olan şəxs Bakı Su İdman Sarayının üzgüçülü şöbəsinin müdürü, eləcə də əməkdar məşqçi Əbdürrəhmanov Rəşaddır. Salam Rəşad müəllim. Hər vaxtınız xeyir, sabahınız xeyir olsun. Hamını salamlayırıq. Rəşad müəllim, bugün biz həftə ərzində üzgüçülü ilə bağlı istərdik ki, əlimizdən gələn qədər, yəni müxtəlif məqamlara toxunaq, izləyicilərimizi təlimatlandıraq. Biz ümidvarıq ki, ekran qarşısında bizi izləyən izləyicilər, yəni həm də əsasən bu valideynlərə aiddir. Onlar öz övladlarını, yəni üzgüçülü ilə məşğul olmasına görə belə deyərdik, təbliğ etmək istərdik üzgüçülü idman növünü. İstərdik müəyyən məlumatları sizdən əldə eləyək ilkin olaraq. Məhz üzgüçülü idman növü haqqında bu idmana neçə yaşdan başlamaq lazımdır ilkin olaraq? Bu idmana hər yaşdan başlamaq olar. Çünki hər bir yaş kateqoriyasının özünə uyğun idman məkanı var, yəni su məkanı var. Məsəl üçün, bir yaşa qədər uşaqların, körpə uşaqları nəzərdə alsaq, onların xüsusi bir hovuzları olmalıdır. O hovuzların dərinliyi, hərarəti, dərman tərkibi müxtəlif olur. Məsəl üçün, 5 yaşa qədər uşaqlarda, məsəl üçün, 1 yaşdan 5 yaşa qədər olan uşaqlarda, orada da dərman tərkibi biraz sərtləşdirilə bilər, suyun hərarətdə bir balası dəyişdirilə bilər. Yəni, o tam ayrı bir kateqoriya olan hovuzlara aiddir. Ancaq sizin, bizim indi Su İdmanı Sarayı beynəlxalq səviyyədə olduğu üçün bu məşq və yarış kateqoriyasına aid olan, yuxarı, ən yüksək səviyyə kateqoriyaya aid olan bir hovuzlardan biridir. Birincisidir, belə deyək. Gördüyünüz bu uşaqlar mütəmadi olaraq üzgüçülüklə Su İdman Sarayında məşğul olurlar. Su İdman Sarayında başlama vaxtları isə 6 yaşından da ahıl yaşlarına qədərdir. Amma öyrədilmə kursları bizdə məktəblərin öyrədilmə kursları var. Məktəb yaşdan yuxarı isə onlarda fərdi öyrədilmələr və sərbəst üzmələrə aid olan bir formatımız var bizim. Müxtəlif paketlərdən ibarət olan formatlardır və hər bir əhalinin hər bir kateqoriyasına aid olan insanlar burada bu hovuzdan istifadə edə bilərlər. Aydındır müəllim. Biz istərdik ki, bunu da qeyd edək ki, bəs üzgüçülü ilə məşğul olan, start verən bir insan və yaxud da bir uşaq belə deyərdir. Hər hansısa bir tibbi yoxlanışdan keçməlidir mi və yaxud da hər hansısa bir xəstəliyi varsa, hansılarda yəni qadağalar var ki, yəni riskdir onun üzgüçülü ilə məşğul olması? Üzgüçülü yeganə idman növüdür ki, hər bir xəstəlikdə, hər bir formatda istifadə olunan bir idman növüdür. Çünki bu bərpa edici bir idman növlərindən, bərpa edici reabilitasiyaya aid olan, reabilitasiyanın əsas və onurğa sütunu sayılan bir idman növüdür. Bu idman növüdə isə əlbəttə ki, bura üzgüçülü ilə məşğul olmaq istəyənlər həkimlə arayış almalıdırlar. Praktik olaraq onların dərisi təmiz olmalıdır, ürəyində qüsur olmalı deyil və digər problemləri daxili orqanlarında hər şey qaydasında olmalıdır ki, onlar kollektivə buraxılsın və keçici xəstəlikləri olmasın. Bundan əlavə siz sual verirsiniz ki, bəs onlar neynəməlidir, hansısa bir problemləri olanda, məsəl üçün, ürək xəstəliyi olan problemlər əvvəlcədən tibb arayışla gəlir ki, bunun ürəyində problem var, amma həkim bundan müəyyən yüklərin verilməsi ilə və yaxud da ki, azaldılması ilə üzgüçülü ilə məşğul olmağını tövsiyə edir. Bu, müəllimlə, məşqçi ilə, qabaqçadan, birinci əlbəttə ki, mənlə, şöbə müdürü kimi danışılır və mən müəllimə, məşqçilərə müəyyən təlimatlar verdikdən sonra o məşqçi fərdi olaraq həmin o uşağa məşq planı yazır. Yəni, o böyük bir, profesional bir məşq planı olmasa da artıq onun yükünü azaldır. Məsəl üçün, biri 400 metr, 500 metr gün ərzində üzə bilməyən uşaqlarımız üzürsə, bu əlbəttə ki, 100 metrlə, 200 metrlə kifayətlənir. Onların məşq müddəti
45 dakika olursa bunlara mesela için o 45 dakika, 30 dakika, 25 dakika, 35 dakika, bak bu çerçeve formasında onlar balanslaştırılır bunların meşk periyodu. Ve diğer kategoride olanlar, yani bu hastalığı olanlar, problemi olanlar, onurğa eğrilikleridir, diğer mesela için kifozdur, skaliozdur, bunların bərbası için düzü valideynler bir balaca bunların gələn kimi istəyirlər tez bir nəticə versinlər, amma tez nəticə alınmır. Niyə görə? Çünki biz valideynə başa salırıq ki, bundan əgər biz nəticə əldə eləmək istəyiriksə, birinci biz bunu düzgün üzməyi öyrətməliyik. Yəni sən hər hansı bir əyrinin düzəlməyini istəyirsənsə, düzgün üz, düzgün məlumatlan, düzgün üzməyi bacar, ondan sonra o xəstəliyin müalicəsinə biz keçə dala bilirik. Çox sağ olun müəllim, təşəkkür edirik sizə. Bizim həftə ərzində ilk birinci üzgüçülüklə bağlı dərsimiz idi. Onu da bildirmək istərdim ki, bizim də bilgə məhz Azərbaycan üzgüçülük yığmasının baş məşqçisi Rəşad Abdurrəhmanov idi, bizi təlimatlandırdı. Bizə ayrılan vaxt isə artıq sonlanır, hörmətli tamaşaçılar. Biz həftənin növbəti, yəni ikinci üzgüçülük məşqinə aid olan günündə sizlə bir yoluna qədər, indi isə sözü aparıcılarımıza ötürürəm. Buyurun. Təşəkkür edirik Salih. Xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Salih Mehdili idi.